Savaşa qədər də, siz bilirsiniz, siz burada uzun illər yaşayan bir insan kimi bilirsiniz ki, Türkiyə Azərbaycan üçün nə qədər doğma, nə qədər əziz ölkədir və Azərbaycan da Türkiyə üçün. Və bu son illər ərzində biz çox böyük bir yol keçdik və demək olar ki, ilişkilərimizi ən yüksək zirvəyə qaldırdıq. Ona görə mən hesab edirəm ki, bax, belə çox güclü bir tarixi mədəni zəmin üzərində belə gözəl bir ilişkilər sarayını tikmək bizim xüsusi xidmətimizdir. Həm Sayın Cümhurbaşqanı Rəcəb Tayyip Erdoğanın, həm də mənim. Burada mən təvəzzükarlıqdan uzaq olmalıyam və bu həqiqətdir. Və ikinci Qarabağ savaşı bunu bir də göstərdi. Yəni, Türkiyə bizim yanımızda olmaqla bütün dünyaya mesaj göndərdi ki, qarışmayın, müdaxilə etməyin. Azərbaycan haqq yolundadır və əgər qarışsanız, əgər müdaxilə etsəniz, Türkiyəni görəcəksiniz. Bu, əlbəttə, çox böyük bir üstünlüyüdü, böyük bir avantajıydı. Əgər bütün qonşular Türkiyə-Azərbaycandakı kimi ilişkiləri qursaydılar, o zaman dünyada heç bir savaş, heç bir müharibə olmazdı.